Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin Binəqədi rayon nümayəndəliyinin yeni istifadəyə verilmiş ofisinin açılışı olub. Açılış mərasimində müqəddəs şəhidlik zirvəsinə ucalmış General Polad Həşimovun anası Səmayə Həşimova, Milli Cəbhə Partiyasının sədri Millət Vəkili Razi Nurullayev, Millət Vəkili Sevil Mikailova, Binəqədi rayon icra hakimiyyətinin əməkdaşları, Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin sədri Qurban Məmmədov başda olmaqla, birliyin icraçı direktoru Zamin Zeynal, sədr müavini Məcid Məmmədov, koordinator Məhəmməd Məmmədov, Binəqədi rayon nümayəndəliyinin sədri Yasəmən Qəyyumlu, İctimai Birliyin fədakar idarə heyəti fəal üzvləri iştirak edərək çıxış edib. Açılış mərasimində çıxış edənlər şəhid ailələri və qazilərə diqqət və qayğı yönümündə Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin həyata keçirdiyi vətənpərvər təşəbbüslərin əhəmiyyətindən söz açıblar. Natiqlər qeyd edib ki, bu cür nümayəndəliklərin yaranması şəhid ailələri və qazilərə diqqət, qayğı yönümündə müraciətlərin daha çevik şəkildə əlçatanlığın təmin edilməsi baxımından çox əhəmiyyətlidir. İctimai Birliyin icraçı direktoru mətbuat açıqlamasında bildirib ki, son bir ildə Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi tərəfindən minlərlə şəhid ailələri və qazilərə hər cür diqqət və qayğı göstərmiş, onlara hüquqi, tibbi dəstək yönümündə də ictimai təşəbbüslər irəli sürülmüşdür. Əsas məqsəd dövlət başçısı cənab İlham Əliyevin şəhid ailələri və qazilərlə bağlı həyata keçirdiyi dövlət proqramına uyğun olaraq ictimai töhfələr verərək vətəndaş dəstəyi göstərməkdir. Təbii ki, bugün Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi, bildiyiniz kimi, Binəqədi rayonu üzrə nümayəndəliyinin açılışı oldu. Bugünə qədər bizim daha bir nümayəndəliyimizin də açılışı olmuşdu, yəni Abşeron rayonu üzrə nümayəndəliyimiz. Bilirsiniz ki, bizim Abşeron rayonu üzrə nümayəndəliyimiz də şəhid ailələrinə, qazilərə diqqət qayğı yönümündə, fəaliyyətin təşkili yönümündə çox uğurlu işlər həyata keçirmişdir və bu fəaliyyət bugün də Abşeron nümayəndəliyimizdə davam etdirir. Biz düşündük ki, Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyi olaraq düşündük ki, şəhid ailələrimizə, qazilərimizə əlçatanlığın təmin edilməsi, onlara daha yaxın olmaq, onların problemlərinə daha yaxından dəstək olmaq məqsədi ilə daha bir nümayəndəliyimizi də açaq və bu nümayəndəliyimizdə təbii ki, Binəqədi rayon üzrə nümayəndəliyimizdir və bugün biz Binəqədi rayon nümayəndəliyimizin fəaliyyətinə start verdik. İnşallah xeyirli olar. Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin Binəqədi nümayəndəliyinin yaradılması bu tədbirində iştirak etdim. Mənim üçün çox xoş oldu, gözəl insanlarla tanış oldum. Təşkilatın gördüyü işlər haqqında çox gözəl məlumatlar verildi və mən çox sevindim ki, bir ictimai təşkilat, vətəndaş cəmiyyəti təsisatı bu qədər gözəl işlər görə bilib. Burada şəhid anaları iştirak edirdi, Polad Həşimovun anası iştirak edirdi, şəhidlərimizin anaları iştirak edirdi, iş adamları iştirak edirdi və mən belə gördüm ki, demək ki, tökülən qanlar boş yerə tökülməyib. Şəhid anaları nə istəyir? Şəhid anaları dünya istəmir, dövlət istəmir, mal istəmir. Şəhid anaları sadəcə olaraq qayğı istəyirlər. Diqqət istəyirlər, istəyirlər diqqət qarşısında olsunlar həmiş. Şəhid analar bu qədər, qazilərimiz yenə həmçinin diqqət istəyirlər, şəhidlər, qazilərimiz yəqin ki, istəyərlər ki, onlar da bir ayaq üstə gəzməzdilər, iki ayaq üstə gəzərlərdi. Bizim qarşımızda bir məqsəd var, mütəmadi olaraq şəhid ailələrə və qazilərə diqqət və qayğı göstərmək, onların qarşılaşdığı problemlərin həllində gücümüz çatan qədər yardımcı olmaq. Bu bizim təşkilatımızın adından bəlli olduğu kimi prinsiplərdir və prinsiplərimizi həyata keçirmək üçün hər zaman idarə heyəti olaraq səylə çalışırıq. Bugünkü əlamətdar bir gündür. Bilirik ki, 44 günlük müharibədən sonrakı dövrdə əlbəttə ki, əsas bizim ruhumuz onda rahat olur ki, qazi, şəhid, vətən müharibəsində həlak olanların ailələrinə kiçik də olsa bir dəstək ola bilək. Bugün burada Vətən Müharibəsi Əlilləri İctimai Birliyinin növbəti şöbəsinin açılması düşünürəm ki, bu diqqəti biraz da artıracaq, daha çox mütəşəkkillik olacaq və bu mütəşəkkillikdə də əsas məqsəd hər hansı bir ailənin yanında olmaq, onların problemləri varsa dövlətlə xalq arasında körpünün yaradılmasıdır. Bu günləri şəhid ailələrinə və qazilərimizə yaranmış hüquqi cəhətdən problemlərin həlli üçün əlimizdən gələni əsirgəmirik. Ona görə ki, biz bilirik ki, 44 günlük
Vətən müharibəsində dövlətimiz, xalqımız, bir də ordumuzun birliyi nəticəsində biz o qısa müddətdə o qələbəni yaşadıq. Qələbə sevincini onlar, bu birlik bizə qismət elədi. Bizim də hər birimizin bir vətəndaş kimi borcumuzdur ki, bu günləri şəhid ailəsinə, qazilərimizə yanında olaq. Şahmon Qasımova, Ennur Ağayev, Muğan TV.